Bakı Dövlət Universitetinin futzal komandası ali məktəb tələbələri arasında keçirilən Azərbaycan çempionatının qalibi olub. Sözə gedən komanda qrup mərhələsində Azərbaycan Əmək və Sosial Münasibətlər Akademiyası, Bakı Musiqi Akademiyası, Azərbaycan Dövlət İqtisad Universiteti və Sumqayıt Dövlət Universitetinin komandaları ilə mübarizədə ilk yer tutub. Zavid Rəhmovun baş məşqçisi olduğu komanda finalda Azərbaycan Dövlət İqtisad Universitetinin komandasına qalib gələrək çempion olub. Komandanın baş məşqçisi çempionluğun heç də asan başa gəlmədiyini deyib. Bu turnirdə İqtisad Universiteti bizə biraz çətinlik yaratdı. Qrupda da oynadıq oyuna. Düzdür, məğlub elədik, amma çətinlik yaratdı. Finalda da onları 4-2 hesabı ilə qalib gəldik. Çempion komandanın kapitanı Mətin Həsənli isə yarışa ciddi hazırlaşdıqlarını diqqətə çatdırır. David müəllim həmişə olduğu kimi yenə də ciddi yanaşırdı bizdən, ciddi məşqləri keçirdi. Amma vaxtında məşqlə gəlirdi və onun sayəsində biz nəticə əldə elədik. Qeyd edək ki, ölkə çempionatı Azərbaycan Təhsil İşçiləri Azad Həmkarlar İttifaqı Respublika Komitəsinin təşkilatçılığı ilə keçirildi. Fərux Həsənli, Orxan Hüseynzadə, Baku TV.